Kürdəmin Regional Mədəniyyət İdarəsinin həyata keçirəcəyi layihənin əsas məqsədi şəhid və qazi uşaqlarının sosial-psixoloji tərbiyəsinin oxu, nitq, mütaliyyə mədəniyyətinin formalaşdırılmasına dəstək olmaqdır. Uşaqların sosial-psixoloji tərbiyəsinin oxu, nitq və mütaliyyə mədəniyyətinin formalaşmasında uşaq ədəbiyyatının rolu danılmazdır. Uşaq ədəbiyyatının başlıca vəzifəsi böyüməkdə olan nəslin etik və estetik tərbiyəsinə istiqamət vermək, milli və bəşəri ideyalara hörmət, vətənpərvərlik, humanizm, əməksevərlik, dostluq və doğruluq, özünə qarşı tələbkarlıq kimi mənəvi estetik keyfiyyətləri aşılamaqdır. Dəvət olunan mütəxəssislərin və kitabxanaçıların hazırladıqları proqram əsasında layihə bir il müddətində davam edəcək. Tədbirlərin və psixoloji seminarların ayda 2 dəfə olmaqla şənbə günü və 2 qrup üzrə 5, 8, 9, 13 yaş uşaqlar üçün keçirilməsi nəzərdə tutulmuşdur. El bilirsiniz, sən mənimsən, yurdum yuvan nəstənimsən, anam doğma vətənimsən, ayayım üçün üzündüm. Azərbaycan, Azərbaycan. Kürdəmir Regional Mədəniyyət İdarəsi olaraq bizim idarənin tabiçiliyində fəaliyyət göstərən kitabxanalarda şəhid övladlarının, qazi övladlarının vətənpərvərlik ruhunda yetişdirilməsi, onların mənəvi və psixoloji sağlamlığının təmin olunması üçün Mən Dünyanı Oxuyuram layihəsinə start verdik. Bu layihədə əsasən şəhid və qazi övladlarının həm psixoloji durumunun dəstəklənməsi, eyni zamanda onların mütaliyyə qabiliyyətinin genişləndirilməsi, mütaliyyə marağının artırılması vasitəsilə onların mənəvi psixoloji durumunun daha yaxşı bir formaya gətirilməsinə çalışırıq. Cəmilə Nəsirqızı, Aqil Əsədov, Xanım Mircəfərli, Dünya TV.